Azərbaycan Xalq Cumhuriyyətinin 23 yaşlı naziri Mustafa bəy Vəkilov. Mustafa bəy Vəkilov 1896-cı ildə Qazax qəzasının Salahlı kəndində dünyaya gəlir. Bakı gimnaziyasını, daha sonra isə Moskva Universitetinin hüquq fakültəsini bitirir. 1918-ci ilin sentyabrında Daxili İşlər Nazirliyində işləyən Mustafa bəy Vəkilov dekabrın 7-sində Bakıda təntənəli surətdə açılmış Azərbaycan parlamentinə də üzv seçilir. 1920-ci ildə isə cəmi 23 yaşı olarkən Daxili İşlər Naziri təyin olunur və ən gənc nazir adını qazanır. AXC-nin süqutundan sonra isə Türkiyəyə köçür və mühacir həyatı başlayır. Burada Müsavat Partiyasının xarici bürosunda azadlıq mübarizəsini davam etdirir. 1936-cı ilin aprelində isə Azərbaycandan, Pavoljiyədən, Uraldan, Kırımdan, Şimali Qafqazdan və Türküstandan olan imigrantların iştirakı ilə Parisdə qurultay keçirilir. Qurultayda Azərbaycanı Rəsulzadə, Mir Yaqub Mehdiyev və Mustafa Vəkilov təmsil edirlər. Mühacir həyatı dövründə aktiv publisistik fəaliyyətlə də məşğul olur və tarix və ədəbiyyata dair məqalələrini müxtəlif qəzet və jurnallarda çap etdirir. Ömrünün sonlarını Türkiyədə keçirən və Atatürk'ün dəfn mərasimində də iştirak edən Mustafa bəy Vəkilov 69 yaşında vəfat edir. Mühacir həyatı dövründə Polşa, Almanya, Fransa, İsveçrə kimi ölkələrdə fəaliyyət göstərərək vətənini müdafiə edən Mustafa bəy Vəkilov bütün təhdidlərə və çətinliklərə rəğmən həyatının son anına qədər Azərbaycan üçün çalışır.